Qadınları aborta məcbur edənlərə qarşı cərimələr tətbiq ediləcək. Rusiyanın Omsk vilayətinin rəsmiləri bildirib ki, qanun layihəsi artıq hazırlanıb və hökumətin rəsmi saytında dərc olunub. Bununla da Omsk vilayətinin inzibati xətalar məcəlləsinə dəyişikliklər ediləcək. Qanun layihəsində deyilir ki, hamiləliyin suni şəkildə dayandırılması Omsk vilayətində ailə, ata, ana və uşaq üçün təhlükə kimi tanınır. Vətəndaşlar üçün cərimələr 50 manatdan 100 manata qədər, vəzifəli şəxslər üçün 400 manatdan 1000 manata qədər, hüquqi şəxslər üçün isə 1800 manatdan 4000 manata qədər olacaq.